Açıq aşkar saxtakarlıq edirlər. Baxın, Azərbaycan xalqı da bilir, bunu dünya birliyi də təsdiqləyir. Son il yarımın ərzində Azərbaycanda repressiyalar o qədər şiddətlənib ki, 100-dən biraz artıq olan siyasi məhbusların sayı indi 300-dən artıq olub. Yəni 3 dəfə artıb siyasi məhbusların sayı. Azərbaycanlı siyasi məhbusların. Və ötən illərdə siyasi məhbuslara şamil olunan heç bir əfv fərmanı, deməli, amnistiya haqqında qanun da qəbul edilmir. Uzun müddətdir ki, siyasi məhbusların sayı arta-arta gedir. Yalnız kimlər azadlığa çıxır? Əsasən, deməli, həbs müddətini başa çatdırmış insanlar. 5 il, 7 il azadlıqdan məhrum etmə cəzasını tam günə-gün yatıb, azadlığa çıxan insanların hesabına yalnız bəzən o say azalır. Amma bir qayda olaraq, Azərbaycan hakimiyyəti siyasi məhbus istehsalı ilə məşğuldur. Yəni, məhkəmələr vaxtaşırı qərarlar çıxardırlar, hökmlər verirlər, siyasi məhbusların sayı artır. Amma bu müddətin ərzində, bilirsiniz nə qədər erməni məhbus azad edilib? Hərbi əsir olub onların bir hissəsi. Bir hissəsini Azərbaycan hakimiyyəti ümumiyyətlə çox ağır cinayətkar elan edib. İlham Əliyevin çoxsaylı çıxışları var ki, heç bir təzyiq nəticəsində biz onları azad etməyəcəyik. Amma bilirsiniz, Azərbaycanlı məhbusların sayı 100-dən 319-a qaldırıldığı dövrdə nə qədər erməni əsilli məhbus Azərbaycan həbsxanalarından azad edilib? Mən sizin yadınıza salım. 2022-ci ilin 17 iyununa qədər hökumət mediasının məlumatını deyirəm. Deməli, 159 nəfər azad edilib. 2022-ci il 17 iyuna qədər. Sonuncu dəfə isə çox böyük bir qrup ötən il, 2023-cü ilin, deməli, dekabrın 7-sində COP29-un Azərbaycanda keçirilməsinə Ermənistanın razılıq verməsi müqabilində 32 nəfər Azərbaycan hakimiyyətinin ağır cinayətlərdə ittiham elədiyi erməni, deməli, erməni millətindən olan Azərbaycan hakimiyyətinin cinayətkar hesab elədiyi şəxslər azad edilib Ermənistana təhvil verilib. Üst-üstə nə qədər oldu? 191 nəfər. 191 nəfər erməni məhbus azad edilən dövrdə Azərbaycanlı məhbusların da sayı gəlib çıxıb 319-a. Gördünüzmü necə saxtakardılar? Gördünüzmü necə yalan, deməli, tamaşa qurublar? Yox bir erməni məhbusların azad edilməsi bunların qırmızı xəttiymiş. Bəs kim bu qədər 200 nəfərə yaxın erməni məhbusu kim azad edib? Bilirsiniz, bütün müharibələrdən sonra sülh sazişləri zamanı, onun ərəfəsində, yaxud ondan sonra məhbusların azad edilməsi prosesi baş verir. Bütün müharibələrin sonunda, hətta Rusiya-Ukrayna savaşında da bu baş verir. Baxmayaraq ki, heç müharibə başa çatmayıb. Yəni, ona görə mənim bu dediyim o mənanı kəsb eləmir ki, yox, heç bir erməni əsiri, erməni məhbusu azad edilməsin. Azad etmişsiniz, Azərbaycanlılar da azad edin. Bir. İkincisi, artisti eləməyin. Yox, bizə demək olmaz ki, erməni məhbusu azad edin. Mən əmin deyiləm ki, o 23 məhbus daha tez azad olunacaq, yoxsa bizim azərbaycanlı məhbuslar. Mən ona əmin deyiləm, məsələn. Heç siz də əmin olmayın. Çünki bir daha vurğulayıram ki, azərbaycanlı məhbusların 3 dəfə sayının artdığı dövrdə 191 nəfər erməni məhbus azad edilib Azərbaycan həbsxanalarından. Bunu kim edib? Siz eləmişsiniz, Azərbaycan hakimiyyəti edib. Ona görə də bu sahədə də o saxtakarlığınız göz deşir. Hamı görür bu saxtakarlığı. Güya ki, özümüzdən çıxmışıq, bizə deyiblər ki, bizə demək olar ki, erməni məhbusları azad edir. Lap belə yaxşı da azad eləmişsiniz. Bugün hal-hazırda Azərbaycan həbsxanalarında olan məhbusların təqribən 8-9 dəfə artıq sayı qədər erməni məhbus azad eləmişsiniz. Yəqin ki, bunları da azad eləyəcəksiniz. Amma deməli, burada məqsəd nə idi? Bəs niyə görə bunu qabardırlar ki, bizə deyiblər ki, erməni məhbusları azad edin, bizə deyiblər orada Qarabağda etnik təmizləmə olub, ona görə özümüzdən çıxmışıq. Çünki mövzulara sərf edir. Öz aləmlərində vətənpərvərlik maskası taxıblar, öz aləmlərində. Və düşünürlər ki, Azərbaycan xalqını onsuz da qorxu ilə susturmuşuq, xalq da onsuz da özünü aldatmağa elə bəhanə axtarır. Vicdanını sakitləşdirsin ki, yox, mən qalxardım ayağa, hökuməti yerində otuzdurardım, amma burada söhbət düşməndən gedir də söhbət, ona görə mən susmuşam. İndi ehtiyatlanan insanlar da özünə belə təsəlli verirlər. Sən də bundan istifadə edib, xalqı şantaj edirsən ki, yox, mənim üstümə gələnlərin hamısı erməni separatizmini dəstəkləyənlərdir. Biraz əvvəl mən sadaladım. 10 tələf varsa Azərbaycana qarşı, onun 9-u birbaşa Azərbaycanlılarla bağlı.
Sən o 9 tələbi yerinə yetir. Qoy bir, o bir tələbi yerinə yetirmirsən, onu artıq onunla məşğul olan, sən məşğullarsan, digərləri məşğullar. Amma 9 tələb bu birbaşa bu xalqın tələbidir. Bu xalq bunu istəyir. Sən mövzunu dəyişirsən. Sadəcə Azərbaycan xalqını fark qarşısında qoyursan ki, güya ki, bütün mənə qarşı olanların hamısı erməni pərəstdir. Amma bir daha vurğulayıram. Azərbaycan hakimiyyətindən tələb olunan məsələlərin mütləq əksəriyyəti Azərbaycan xalqının marağıdır. Azərbaycan xalqının marağıdır ki, Azərbaycanda hüquq və azadlıqlar təmin olunsun. Bu ölkənin xalqının əlini, qolunu bağlamayın da, bu ölkəni üstü açıq həbsxanaya çevirməyin. Söhbət bundan gedir. Bax, bir sözlə ifadə eləsək, dünya birliyi Azərbaycan hakimiyyətindən tələb edir ki, 10 milyonluq Azərbaycanı üstü açıq həbsxanaya çevirmə. Bu millətin də yazıqdır, seçib seçilmək hüququ olsun. Bu millətin də sərvəti özünə qalsın. Bu millətin içindən çıxan tənqidçilər də azad şəkildə başqa xalqların tənqidçiləri kimi öz tənqidini eləyə bilsin. Mediyası da olsun bu millətin, vətəndaş cəmiyyəti də olsun bu millətin, müxalifətinin də real imkanları olsun, siyasi partiyaların arasında yarış olsun, bunu tələb edirlər. Ona görə də bu tamamilə əsassız bir yalan bir fikirdir. Mən rəqəmlərlə yadınıza saldım. Siz özünüz hamınız bunun şahidi olmuşsunuz. Həmin o erməni məhbusların, əsirlərin indiyə qədər zaman-zaman azad edilməsinə siz hamınız şahid olmuşsunuz. Ona görə də bu deyilənlərin hamısı boğazdan yuxarıdır. Azərbaycanı böyük bir həbsxana kimi idarə eləmək məqsədinə xidmət eləyir. Azərbaycanda monarxiya yaratmaq məqsədinə xidmət eləyir. Azərbaycan xalqının seçki hüququnun əlindən alınmasına xidmət eləyir. Ona görə də Azərbaycan xalqı da bunların fərqində olmalıdır. Bütün bu yalan və saxtakarlıqlara uymamalıdır. Öz haqqını qətiyyətlə tələb eləməlidir. Yeri gəlmişkən, bir narahatçılığımı bölüşüm. Deməli, bir tərəfdən bu çox yaxşı haldır ki, uzun illər həsrətində olduğumuz dünya birliyinin obyektiv mövqeyi indi göz qabağındadır. Azərbaycandan hüquq və azadlıqlarımızın təmin olunmasını artıq dünya birliyi tələb edir. Çox açıq şəkildə deyirlər ki, beynəlxalq öhdəlikləriniz var insan hüquq və azadlıqlarına əməl etməklə bağlı. Bu öhdəliyinizi zəhmət çəkin, yerinə yetirin. O cümlədən dünya mediyası səsimizi bütün dünyaya duyurur. Biz özümüz olmayanda da Azərbaycan xalqının səsini dünyaya duyurur dünya mediyası. Bu yaxşıdır. Amma pisi bilirsiniz nədir? Mən çox narahat oluram ki, Azərbaycan xalqında böyük əksəriyyətimizdə arxancılıq yarana ki, artıq dünya birliyi Azərbaycandakı vəziyyətlə məşğuldur. Artıq beynəlxalq təşkilatlar onsuz da siyasi məhbuslara azadlığı da tələb edir. Sərbəst toplaşma azadlığını da tələb edir. İşgəncəyə qarşı da səs ucaldırdı. Aha, bizdə bir iş yoxdur. Biz oturaq, sadəcə monitorun, televizorun qarşısında oturub gözləyək ki, həm də beynəlxalq təşkilatlar Azərbaycanda dəyişikliyi nə vaxt edəcəklər. Növbəti səhvimizi etməyək, əziz həmvətənlər. Sadəcə bu gün, əgər bizim səsimiz dünyaya yayıla bilirsə, bu bizim mübarizəmiz üçün əlverişli zəmin yaratmalıdır, mühit yaratmalıdır. Amma bilin, əgər biz indi də başqa bir səhvi eləyib, ümid olsaq ki, bütün məsələlər bizim əvəzimizə beynəlxalq təşkilatlar tərəfindən həll olunacaq, növbəti məyusluğu yaşayarıq. Ona görə də nəhayət, əgər dünya bizim dərdimizdən xəbərdardırsa, dünya Azərbaycan xalqının əsarətdən xilas olunması üçün əlini uzadırsa, Azərbaycan xalqının da borcudur, o uzanmış əli tutsun, öz haqqına sahib olsun, özü təşkilatlansın, kimin istəyir, hansı qüvvənin istəyir ətrafında təşkilatlansın, yenisini yaratsın, əvvəl tanıdıqlarından birinin ətrafında toplansın, amma haqqını tələb eləsin, həyatını özü dəyişmək qərarını versin.